Report İnformasiya Agentliyinin çekiliş grubu Ağdam'a səfər edi. Ağdam'ın Qızılkəngərli kəndində hərbçilərlə həmsöhbət olarkən aydın olur ki, onların vətənlə bağlı arzuları eynidir. Qalib ordunun sıralarında xidmət etdikləri üçün gurur duyurlar. Vətənin keşiyində dayanmağı özləri üçün fəxr bilirlər. 8 ildir xidmət edirəm, kəşfiyyatçıyam 8 ildir, yani kəşfiyyatda xidmət edirəm için çox şərəf və qurur hissi duyuram. Şərəfli peşədir. Bizim döyüşlərimiz ilk başladı Talış istiqamətindən, mübariz postundan. Bəli, biz bir gecədə 21 post işğaldan azad elədik. Bununla yani rəhmətli mübarizlə də mən yaxın bir dost olmuşam. Yani mənim için həqiqətən böyük şərəf bir şərəf hissi duydum ki, yani o posta döyüşmək yani mənə qismət oldu. Yani arzum idi o posta döyüşmək, o da mənə qismət oldu. Yoldaşlarımızla bəli, yani bütün verilən tapşırıqları vaxtında və dəqiq yerinə yetirildik. Bunun da buna göre de öz rehberimize, komandirlerimize teşekkür ediyorum. Yani vaktinde bize kesilen derslerin bəhrəsini gördük. Yani bugün çok yine fəxr edirəm ki ben bu döyüşte yüksek seviyede iştirak elədim ve mənim yoldaşlarım, şehitlerimiz oldu. Allah rahmet eylesin. Yani qəhrəmancasına şehit oldular. Allah onlar rahmet eylesin. Qalanlara da can sağlığı versin. Bugün çok yine fəxr edirəm ki yani ki bizim torpağımız işğaldan azad olundu. Həqiqətən də yani ordumuz çox güclü döyüşdü. Bütün döyüşənlərə, yaralılara Allah can sağlığı versin. Şəhidlərimizə Allah rəhmət eləsin. Həqiqətən də çox yüksək səviyyədə döyüş getdi. Yəni əhval-ruhiyyədə qəşəng idi uşaqlarımızda da. Biz döyüş başlayandan, yəni sentyabr ayının 27-sindən döyüşlərdəyik. Suqovşan istiqamətindən bir də Ağdamla. Ağdamla xidmət edirəm. Suqovşanda da orada döyüşlərdə iştirak eləmişəm. Vətənə hisslər keçirsən, 27 ildən sonra azad olunub Ağdam və sən burada xidmət edirsən, bu xidmətin barədə? Əlbəttə çox böyük hissdir, yəni biz bu hissləri, mən xidmətə 5 ildir xidmət edirəm kəşfiyyat bölüyündə, yəni 5 ildir bu, belə desək ki, döyüşü gözləmişik, bu döyüşə hazırlaşmışıq, bizim öz rəislərimiz, komandirlərimiz bizi bu döyüşə yetişdiribdir. Cənab Ali Başkomandamızın həmişə əmrini gözləmişik. Sağ olsun Cənab Ali Başkomandamız əmri bizə verdi və onun siyasəti nəticəsində xalqımıza inanaraq, millətimizə inanaraq, güvənərək həmişə döyüş ruhumuz yüksək səviyyədə olubdur. Bir yumruq altında da biz bu döyüşü qazanmışıq. Yəni şəhidlərimiz də olub. Düzdür, vətəndir. Vətən, yəni qanla qarışanda vətən olur. Yəni şəhidlərimizin də qarşısında baş əyirik. Onların ailələrinə səbir diləyirik. Yəni özümü çox qürur hissi keçirdirəm. Yəni bu gün burada olduğum üçün həqiqətən qürur hissi keçirdirəm.